Mən dünənlərin bir iş görüşməsindəydik. Bir 6-7 nəfərdə qadından başqa kişilər vardı. Bir kişinin telefonuna zəng gəldi. Dünəndən hələ ayılmamışam şokdan. Kişi telefonu götürən kimi nə tər başsa. Dedim görən buna kim zəng vurdu? Ondan soruşdum kimdi zəng vuran? Yuxarıdandı. Kimdi? Dedilər ki həyat yoldaşıdır. O zəng vuran kim kişi? Kişi nə tər götürürsə? Elə yuxarıdandı da. Elə elə mətəl qaldım. Bir qad, mən başa düşürəm hörmət lazımdır. Amma sözü qarşıda... Yox, elə o şəkildə olmalıdır. Kişi də elə olmalıdır. Qadından qadın da kişi ilə elə olmalıdır.